Hansı yağı əməliyyatlardır? Plastika, taxta, salafan. Hamısı yağmış əməliyyatlardır. Sən gel çıx sonra, qoy abi girsin, rahat çəksin. Yel arasında yerləşən bu mənzildə bu aksaqqalın köməyə həqiqətən də ehtiyacı var. Gördüyünüz kimi evdə. Yəni bunu biz işıqlandırmayacaq. Sadəcə olaraq yəni bizə verilən məlumatlar əsasında gəldik və gördük ki, həqiqətən də acınacaqlı bir durumdur. Yəni COVID-19 virusunun belə deyək də yaranma səbəbi başlıca vəziyyəti ilə buradan başlaya bilər ki, bu evin vəziyyəti çox acınacaqlıdır. Qaz yoxdur, işıq yoxdur. Yəni evdə odun qalıyırlar. Yəni evin vəziyyəti çox pisdir. Yəni ən azından belə bir ailələrə dəstək olmaq, köməkli göstərmək lazımdır. Düş vaxtı istiqizədə olmadığına görə küçə